15 yaşında gəncə dünya necə taraz olur olsun, ne işin var anladarsan, öyle dersen, dünya da taraz olar, torpağın da əlindən çıxar, ölkün de dağılır, cəmiyyətin de pozular. Təhsilimizin səviyyəsi sizi qanı edir. Təhsilimizin səviyyəsindən çox narazıyam, bir fərd olaraq, bir valideyn olaraq. Şeytan bir adamı incidər, incitməz. Gənc yaşda bütün nəslü və axsaqqal olursan, hər kəlməvi bir ayəyi Qur'an eləyir, pul. Eşitmişəm ki, Kəbriyyə baba Pünhan əruzu sizdən öyrəb. Deyirdi ki, burada pozulub bəhir. Deyirdi, yox, Arif deyib ki, hamısını eyni cür pozmusan. Zihaf dəyişkənliyidir də bu. Buzona kəndində Qəzəlxan, söz ustadı, Arif Buzonalın qonağıyıq. Arif mən, necəsiz? Salamlayıram siz də, sizin tamaşaçılarınızı da. Şükür olsun Allaha deyək. Xoş gəlmişsiniz Buzona kəndinə. Bildiyim qədər siz satiranın əleyhinəsiz. Nuşun, məgər satira millətin qəflətdən ayrılmasında rol oynaya bilməz? Məsəl üçün, bax, bir başın ağrıyır. Neçə dənə dərman atırsan? Bir dənə atırsan, bir dənə. Keçir. 15 dənə atırsan, nə olar? Aparcayla mədəvi yumaya. Yəni, hər bir şeyin bir ölçüsü var da, qədəri var. İnsanı bir yerə qədər, nə deyirlər, ələ salmaq deməyək, onun o, necə deyərlər, əqli çatışmamazlığı ilə zarafat eləyə bilərsən, sataşa bilərsən bir yerə qədər, bir yerdən sonra, sən onu incitmisən indi. İndi incidəndən sonra deyirsən, onu gəl haq yola, mən sənə dəvət eləyirəm, o gələr. Onu incidən adamın yoluna gələr o. Bir adam ki, adam incidəndir, onun yolu haq ola bilər. İncitməklə, əzməklə, alçaltmaqla, onun qüsurlarını üzünə vurub, onu pərt eləməklə bir adama haq yolu dəvət eləyə bilməzsən ki. Əyridən çıxab düzə götürə bilməzsən ki. Məsəl, bunun öhdəsindən ən yaxşı gələn varlıq şeytandır. Şeytan bir adamı incidər, incitməz. Nə üçün? Çünki incitsə sonra onu öz yolunda necə aparacaq? Düzdür, gəlməz axı onunla. İnsan kimi ilə gedər bir yola? Etibar elədiyinə, inandığıyla, onunla xoş danışanla, ona bilmirəm, su verənlə, yemək verənlə, demişkən, çayımız da olsaydı, yaxşı olar. Bir yaxşılıq eləyəsən buna ki, bu sənə etibar eləsin əvvəla. Etibar eləyəndən sonra dalınca gəlsin. Sənə inandığı indi ardınca gəlcək. Bu ardınca necə gəlsin? Sən onu incidirsən, vurursan, söyürsən, qışqırırsan üstünə. Belə bir adam göstərməyə görüm gəlir. Heç uşağa, evdə o körpə uşağı, Allah hamısının uşağınısı, balasını saxlasın. Uşağa bir dənə qışqırırsan üstünə ki, gel götür onu. Görürsən ki, tərpənmir, diyanır belə uşaq. Diyanır, bax, belə tərpənmir. Amma bir dənə onu deyirsən ki, oğlum, qızım, ged onu götür bura. Gör, necə sevinə-sevinə qeyb ötürəcək. Hətta Allah saxlamışlar evdə 3-4 dənədirsə davı gedəcək ki, mən qeyb ötürürəm onu. Qışqırmaqla olmaz. Şirin deyil, ilanı yuvasından çıxardır. Nə üçün deyirlər? Şirin danışmalısın insanlarla. Bir şahdır ki, hər dövrdə dövran eləyir pul. Öz qüdrətinə aləmi heyran eləyir pul. Şöhrət və hünər bəzminə girsən, görəcəksən, sərkərdə kimi ortada cövlan eləyir pul. Ən alçağı, ən yüksəyə qaldırmağı vardır. Hər qədrsizi diqqətə şayan eləyir pul. Vay onda ki, rəhbərliyə şeytanı keçirdir, Allahı da öz nəfsinə qurban eləyir. Gah varlığı bir faciə, gah yoxluğu bir dərd. Ac kimsələri toxlara düşman eləyir pul. Əl çirki deyirlər, vəli candan da şirindir. Əl çirki deyirlər, vəli candan da şirindir. Əl çatmaza, mümkünsüzə imkan eləyir pul. Sərhədləri pulla dağıdır.
çekmesi hərbin. Sərhədləri pulla dağıdır, çekmesi hərbin. Milletleri öz qanına qaltan eləyir bu pul. Bel bağlama yoldaşlığına, əhdi pozandır. Güldürdüyünü sonra perişan eləyir pul. Güc gəlsə sənə, görsə əgər zərrə zəiflik, tez ram edərək şahlığını elan eləyir pul. Can qurtara bilməzsən onun cazibəsindən. Ecaz ilə qulkən səni sultan eləyir pul. Gənc yaşda bütün nəslüvə axsaqqal olursan, hər kəlmövü bir ayəyi Qur'an eləyir pul. İman ilə, vicdan ilə var sahibi olsan, şənində görərsən ki, nə tufan eləyir pul. Vardır kişilər ki, sözü puldur, izi puldur, niyyətləri insanlara ehsan eləyir pul. Dövlətdə olan kimsəyə vacibdir səxavət, bir qətrə olan hörməti ümman eləyir pul. İnsan var onun mərifətin ərşə ucaldır. İnsan var onu gündə peşiman eləyir pul. Müdrik başa, müdrik başa, mərdanə əlin xidməti olsa, xülyaları gerçəklərə ünvan eləyir pul. Arif sənə Ramin elədi şeyri sifariş, şairliyi də sən demə asan eləyir pul. 15 yaşında Gəncə, dünya necə taraz olur olsun, ne işin var anladarsan, öyrədərsən, dünya da taraz olar, torpağın da əlindən çıxar, ölkün də dağılar, cəmiyyətin də pozular. Çünki bu adam onun tərsini başa düşür. Bu elə bilib ki, bu düz deyir. Burada kinayə yoxdur. Anladan digəri başa salsın əvvəl sənə ki, bu kinayə nədir? Bu içərisində olan məğz nədir? Bu məğzi üzə çıxartmaq üçün belə bir yol tapıb şair. Ki onu ələ sala-sala, məsəkəyə qoya-qoya həqiqəti göstərmək istəyir. Ben bunun əleyhinə deyirəm, bunun bir miqdarı olmalıdır, bir ölçüsü olmalıdır. Baş dərmanı kimi təsir edir. Eşitmişəm ki, Kəbriyyə baba Pünhan əruzu sizdən öyrənib. Hətta sağlığımda elə ona da deyirdiniz ki, satira yazma. Özü indi Allah rəhmət eləsin, həq dünyasında olsa da satirik qəzəlləri dillər əzbər olacaq. Olmalıdır, müəyyən bir dövr var ki, bu dövrün, hər bir dövrün özünün çatışılmazlıqları var, özünün o müsbət tərəfləri var. Bu bütün dünya üçün keçərli, bütün cəmiyyətlər üçün keçərlidir. Xəzərə çəkdin asar, ruhuma qoydun gömürük, mülkü tükdün məni saldın kanala, nə olur bala? Ananas, kivi, banan payladı yaz süfrəsinə. Ananas, kivi, banan payladı yaz süfrəsinə, bircə şey qaldı durub zurna çala. Ne oldu bala? Baba Allah rahmet eylesin. O vaxt Hacı Mahir'in yanına gelmişti. Bizim meclise götürdüler onu. Füzuli şehir meclisi. Orada Hacı Mahir şehirler okudu orada. Bəhirlərdən çıxırdı, ölçüləri bilmirdi. Bəzilərini bilirdi. Hansılar ki meyxanaya daha yaxın idi. Məsələn, biz ona Səri Bəhri deyirik. O bəhirləri bilirdi. Ama Rəməl, Əcəz, yani çətin bəhirləri. O məni tapışırdı ki, sən məşğul ol. Onsuz da elə belə, o necə deyərlər, sakulisami, ustadım ki, onsuz da elə mən məşğul olurdum, yəni çox şeylərə baxım. Biraz sərişdən var idi bu şeydə. O da bunu bilirdi yəqin. Hardan xəbər tutub, məlum məsələdə ustad idi, görürdü, bilirdi. Xəbəri var idi və ona görə tapışırdı mənə. Bu da maşallah Allah saxlamış, hələ bir neçə ayın içərisində özünə lazım olan obrisləri öyrənmək, əsas fikrini deyə biləcək. Bəzi şeirləri var ki, qəzəlləri var ki, orada pozub bəhri, amma hamısını eyni cür pozub. Hətta bəzən deyirdilər ki, məsəl üçün, geyib deyirdi, məsələn, deyirdilər onu ki, burada pozulub bəhri. Deyirdi, yox, Arif deyib ki, hamısını eyni cür pozmusan. Zihaf dəyişkənliyidir də bu. Yəni, ölçünün içərisində, müəyyən ölçünün içərisində yeni bir ölçü yaratmışsan ondan. O qalsın da, yani hamısı eyni cürdürsə, deməli orada bir simmetriya var da. Kasım da borc içində, kalan da borc içində, ölən də borc içində, qalan da borc içində. Xəzinələr həmişə ilanlar axta olmuş. Fəqət bu səltənətdə ilan da borc içində. Sənin azadlığın harada bitir? Başqasının azadlığı başlayan yerdə. Başqasının azadlığı ki başladı, sənin azadlığın bitir orada. Amma sən əsir ola bilərsən.
öz işi və gücü və peşə və bilmem, şairlik istedadı var. Amma sənin şairlik istedadını da bir yerdə bitir. Çünki azadlığın da əsiri olmayasan gerek. O da bir cür əsarətdir. O qədər azadlıq əsiri olmasan, anarxiya aparıb səni bu azadlığa çıxardı. Sən artıq diyana bilmirsən, cəmaata həqarət eləməkdən, cəmaata alçaltmaqdan, özvü onlardan yüksək tutmaqdan çəkinə bilmir, saxlaya bilmirsən özvü. Bura götürüb çıxardı səni. İncə bir saflığı olsa da suda artıq çiləndə dərd verir o da. Hələ həmin şeydir. Yəni, hə, olsun cəmiyyətin içində hər şey olsun, mən şəxsiyyən, yəni öz yaradıcılığımda onun əksinəyəm. Yəni, mənim aləmimdə, mənim fəlsəfəmdə insanları incitməklə haqq yolu götürə bilməz. Əgər incitmədən sözü də ən şirin dozajda deyib, bu zülmü eləyən insanı sevindirmədən deyə bilirsənsə, çox gözəl. Mən ora qədər deyim ki, elə adam var zülm eləyir, bir adam da onun zülmünə şeir yazır. Bu özü xoşu gəldir, onu oxuyum mənim üçün. Zalim, sənin ömrün üçün öz ömrün çürüdən var. Zalim, sənin ömrün üçün öz ömrün çürüdən var. Şam tək sənin uğrunda həyatın əridən var. Söz yox ki, böyüksən, dərəcən alidir. Amma bil ki, səni səndən də böyük bir böyüdən var. Bir yaxşı əməllə xoşa gəldinsə unutma, bir pis əməlin üçün səni min yerdə güdən var. Ac qurt kimi bir gün sinevi parçalamaq üçün aşkarda gülüb kölgövü gizlində didən var. Arxandakı insanlara aiddir həyatın. Arxandakı insanlara aiddir həyatın, qəbrə aparırmış kimi ardınca gedən var. Diş əzmədiyi buğdanı əvvəl daş əzərdi, indi diş ilə buğda kimi daş üyüdən var. Göstərsən əgər haqqı görən yox, eşidən yox, gizlətsən əgər haqqı görən var, eşidən var. Eşq əhli deyib haduva, fəxr eyləm Arif. Çünki səni öz hüsnünə bir aşiq edən var. Yetənə yetib yetməyənə daş atım. Hamımız harada müsəlman görürəm, qorxuram deyəsən. Mən müəllim. Yaxşı, oyandınız da hamımız Azərbaycan təhsil sahəsində, adam başına təhsil sahəsində dünyada çox irəlidə gedən ölkələrdən biridir bugün. Təhsilsiz adam yoxdur. Təhsil də nə deməkdir? Oyanış deməkdir. Təhsil nə deməkdir? Aydınlıq deməkdir. Təhsil nə deməkdir? Mərifət deməkdir, əxlaq deməkdir, elm deməkdir. Bütün bunlar hamısı təlimlərdir, müxtəlif. Bütün bunlar olan yerdə daha harada müsəlman görürəm, qorxuram, sözünə ehtiyac yoxdur ki. Təhsildə xoşa gəlməz hallar müşahidə olunur. Təhsilimizin səviyyəsi sizi qane edir. Təhsilimizin səviyyəsindən çox narazıyam bir fərd olaraq, bir valideyn olaraq. Bunu heç. Dərsliklərimizin ümumiyyətlə səviyyəsindən isə çox narazıyam. Hətta Sovet sistemində belə bir pilləkan var idi. O pilləkan, Sovet insanını yaradırdı o pilləkan, amma bir şey yaradırdı o pilləkan. Bir insan yaradırdı. O bir mənəvi bir sistem var idi orada, əxlaqi bir sistem var idi. O dəyərlər bir-birinin ardıcan düzülmüşdü və sən təmsillə şeyin içində, o satirik şeirin arasında fərqlər var idi. Məsəl üçün, burada intaq, təşxis, yəni heyvanları dindirmə, onlara şəxsiyyət vermə sənətləri çox aşağı yaşlarda başlansa da, onların bir məğzi var idi. O ortaya qoyulan mövzular ki var idi, o mövzular o yaş üçün anlaşılan və həll olunan mövzular idi. Amma Sabir poeziyası uşaq üçün deyil. Sabir poeziyası və Sabirin o bizi batırdığı biz artıq ayırtmaq üçündür. Deməli, həyatı anlayıb, səhv anlayıb. Anlayıb, amma səhv anlayıb. Onda bizi batırırız onu. Yoxsa bu hələ heç nə anlamayıb, sıfırdır. Hələ indi başlayır, sən ondan heç biz batırırsan. Səbəbi nədir bu bizim? Bu uşağın onun xeyri yoxdur axı. Ya uşağı indidən sarkazmı heç anlada bilməzsən. Anlada bilməzsən ki, bu dediyin söz bir neçə mənanı ehtiva edir. Sənin yadında o şeir kimi qalacaq. Ustadlar deyiblər ki, hər şeyə hədd var.
İki dənə şeyə hədd yoxdur. Biri elmdir, nə qədər çox olsa ola, bir də imandır. Nə qədər çox olur. Bu iki dənə şeyə hədd yoxdur. Bunu nə qədər istəyirsən olsun. Amma qalan şeylərin bir həddi var. Qanımla edim bey əti eşmim təzələnsin. Zülfündə uçursun məni avarə küləklər, ruhum onun ətri ilə cahana səpələnsin. Boxsun bu həqir nəfsimi dəryası vəfanın, gerçəklə xəyalın arasında ləpələnsin. Bir ah çəkim süb, edib yad cəmalın, abid günəşin rəngi qaralsın, ləkələnsin. Mehrün ki ucaqdı qara torpağı səmaya, az qaldı ki ardınca yerə göylər ələnsin. Vəslin dənizin istəmirəm, çoxda gözüm yox, bəsdir mənə ki ruhuma bir damcı çilənsin. Naəhlə, bu ruhani olan bəzmidə yer yox, qoy it kimi öz nəfsinin ardınca sülənsin. Bu qəmlər ilə cəng özü bir zövqdür Arif. Qoy üstümə hər gün biri gəlsin, kəkələnsin.